Şəhərdə, coşqun Rəhimov. Bu şəhərdə, bu şəhərdə, Rafail İskəndərov. Bu şəhərdə, bu şəhərdə, Müşfiq Abbasov. Bu şəhərdə, bu şəhərdə, bu şəhərdə, bu şəhərdə, elə şəhərdə, bu şəhər. Burada vardı bir gör kimlər vardı, həm biç, həm ağıllı. Bu biri giç, bir kəmallı, biri çılpaq, biri maymaq. Düzü ancaq burada vardı. İnkişaf, propkalar, basa-baslar, qaça-qaşlar, qova-qovlar, bilişni, dalni işıqlar, var qaqaşlar, səhər axşam var atoşlar, lüboy marka Mercedeslər, BMW-lər, vardı ciplər və xamerlər, birinci bizdə minirlər, sonra efirdə verirlər, təzə model deyirlər, yaradar istəsə hər kəs burada biznes. Rakada çıkada, rakada çıkada, bu şəhərdə, bu şəhərdə, bura pul gələn bulaqdı. Bu şəhərdə, bu şəhərdə, paxıllıq edən ulaqdı. Bu şəhərdə, bu şəhərdə, bura pul gələn bulaqdı. Bu şəhərdə, bu şəhərdə, paxıllıq edən ulaqdı. Kimdə son, kimdə əzəldi, araba kimdə gözəldi, kimdə cip, kimdə qazeldi. Bu şəhərdə, bu şəhərdə, biri işdə əziyyət çəkir, biri bazarda ət çəkir. O biri nə gəldi çəkir. Bu şəhərdə, bu şəhərdə xarici şirkətlər artır, əcnəbi çoxlu pul alır. Bizimki ona yalvarır, o bizimkini azdırır, ingiliscə danışdırır. Burda lap gəlibdir təbi, deyəsən sən o biz baby. Bu şəhərdə, bu şəhərdə var ziyalı, vardı çuşka. Sancağa deyir broşka, sonra da olur kuroşka. Bu şəhərdə, bu şəhərdə bəzi qızlar birinci kətdən gəlirlər, səhəri mini yiyirlər, vururlar alfa madanı, qıxdırıb hörük saçını, unudurlar elobanı, lağa qoyurlar hamını. Bu deyirsən qocalıbsan, o deyir evdə qalıbsan, birinin ləhcəsi jıdır, biri cıdır, bu birinin dər sözü hıdır, işləşirlər, ciddəşirlər, güya müasirləşirlər. Bu ya dəbdən, ya əsəbdən, ya qəzəbdən, ya ədəbdən, rayonu heç biri sevmir, geri getmir, bu gediş İşlə belə işlə dönəcəkdir böyük kəndə. Bu şəhərdə, bu şəhərdə, bu şəhərdə, bu şəhərdə, bura pul gələn bulaqdır. Bu şəhərdə, bu şəhərdə, axıllıq edən ulaqdır. Bu şəhərdə, bu şəhərdə, bura pul gələn bulaqdır. Bu şəhərdə, bu şəhərdə, axıllıq edən ulaqdır. Bu şəhərdə, bu şəhərdə. Çox sağ olun. Əziz dostlar, Leyli konsertimiz başa çatdı. İnşallah 2009-cu ildə qadınlara həsr olmuş konsertdə görüşənə dək. Harda? Heydər Əliyev sarayında. Hələlik, görüşəriz, sağ olun.